yaradıcılıq nədir? Yaradıcı insanlar kimlərdir? İnsanların sahib olduğu özelliklər, istedad, tanrı sevgisi. Təbiətən yaradıcı doğulmayan insanlar sonradan yaradıcı ola bilməzlər. Uzaq görənlik, sağlam düşüncə, xəyal gücü. Yaradıcı insanlar digər insanlardan fərqli, bir açılığın, sadədən sadə, mürəkkəbdən mürəkkəb olan insanlardır. Düşünmək yaradıcı insanlar üçün önəmli faktorlardan biridir. Bacarıqlıdır, güclüdür, özəldir, məsuliyyətlidir, xəyalpərəstdir, təsirlidir. Yaradıcılıq nədir? Yaradıcı düşüncə nədir? Olmayan bir şeyi xəyal edə bilmə, hər şeyi hər kəsdən fərqli edə bilmə, yeni fikir, ideyalar kəşf etmə bacarığıdır. Hər kəs kimi hər şeyi eyni görsə də, hər kəsdən fərqli görmə düşünmə bacarığı və əsl insanlı xarakteridir. Yaradıcılıq inandığını kəşf etməkdir. Bəlkə də çoxları bilmir ki, Azərbaycan filmləri arasında ən çox sevilən filmlərimizdən biri olan Gün Keçdi filminin gənc memarlarından biri Çingiz Əloğlu. Bədii yaradıcılığa 60-cı, 70-ci illərdən başlayıb, elə o vaxtlardan da fəal ədəbi yaradıcılıqla məşğul olur. Dövrü mətbuatda şiir, hikayə, ədəbi-bədii tərcümələr və publisistik məqalələrlə müntəzəm çıxışlar edir. Nikbinlik, vağzallar, yollar, soraqlar sevgiməni, ömür ağacı, alnından ay doğan adam, günəşli dayanacaqlar, görüşdən ayrılığa və s. şiirlərin müəllifidir. Eyni zamanda bir çox xarici ədəbiyyatdan tərcümələrlə məşğul olmuşdur. Hər şeydə günahkar, tək məni saydım. Biz necə olaydıq səninlə xoşbəxt? Cəbrinin cavabı öncədən aydın. Üstə gəl, haqsızlıq, çıxaq, ədalət. Çingiz müəllim, salam. Salam. Xoş gördük sizi. Xoş gördük. Gün Keçdi filmində. Gənc memarlardan biri Çingiz Əloğlu. Ötəri hissi idi, həvəs idi. Mən qətiyyən heç vaxt özümü aktor hiss eləməmişəm. Nə var, var, nə yoxdur, yoxdur da, belə deyirlər. Aktorluq mənim canımda yoxdur. İndi o bir taleyin bir işidir. Bunlar mənim həyatımda epizodlardır, təbii ki. Yaxşı bədii filmləri sevmişəm, baxmışam, amma uzaq adamım. Təsadüflər həyatınızda böyük rollar oynayır. İnsanın həyatında elə təsadüflər baş verir ki, onun bütün qalan gələcək həyatını müəyyən edir. Ona görə hər hansı bir təsadüfə çox diqqətlə yanaşmağı bacarmalısan. Bəlkə orada bir ilahi işarə var. Mənim sevdiklərim üzü yoladır. Məhəbbət şeiri yaza bilmirəm. Sevənləriniz çox olur. Çox olur, faktdır, bəli. Bəzən adamlar elə düşünür ki, bu zahiri görkəm zahid. Onlar hamısı boş şeydir. Qadınlar əsasən həssas olur. Və qadınlar insanın iç dünyasını bəzən çox böyük məharətlə müəyyənləşdirirlər. Xüsusən o dövrdə, indiki hansısa mənəvi dəyərlər biraz belə deyək, biraz öz şəkilini dəyişib. İnsanlar bir-birlərindən öyrənirlər. İnsanlar bir-birlərinin vasitəsilə zənginləşirlər. Təkcə, deyək ki, Allah Tealanın təkcə sənə verdiyindən əlavə başqalarına da nəzər verib baxır. O verdiklərindən, o başqalarının malik olduğu mənəvi sərvətlərdən qidalanmağın özü də bir zənginlik yoludur. Görürsünüz. Mən o mənada öz taleyimdən razıyam. Şələniz çox olub. Tamamilə doğrudur. Əslində bir məsəl var. Allah deyir, yaratdığının təfərinə baxıb yükünü verir. Allahın lütfü böyükdür, qurban olum ona. O bilir kim hansı yükün altına girə bilər. Və lütfkar olduğuna görə çox zaman insana daşıya biləcəyi qədər yük verir. Yükləyimiz keçirildi. Bəli, yaşın, deyək ki, şıltaqlığına baş əyən adam deyiləm. Mən yetərincə, deyək ki, çalışıram. Bunu da yenə deyirəm, bunun üçün də zəhmət çəkirəm. Bugünkü ədəbi gənclik sizi qane eləyir. Bugünləri, bildiyiniz kimi, Azərbaycan Yazıçılar Birliyinin artıq 10 ildən çoxdur poeziya sektorunun rəhbəriyəm. Və deyək ki, gənc bizim şairlərimizin yaradıcılığı ilə yaradıcılığını izləmək, ondan sonra zaman-zaman onlar haqqında məqalə, kitablarına ön söz yazmaq və s. mənim vəzifə borclarımdan biridir.
Cavan vaxtlar isə mən daha çox bu məsələlərlə məşğul olmuşam. İndi tanınmış yazıçı və şairlər var ki, bunların çoxu vaxtilə mənim rəhbərliyi elədiyim seminardan çıxıb. Çox istedadlı büyünləri bizim şairlərimiz var. Bunlar hamısı, mən bunların bir ay seminar rəhbəri olmuşam Zulbada Yazıçılar İttifaqının keçirdikdə. Sözüm onda deyil. Yəni gənclərin, məsələ burasındadır ki, mən gənclərdən həm də öyrənirəm. Və bunu, o belə bir söz var ki, mən bilmirəm özümə. Tərcümələr də sizin yaradıcınızın bir qolu. Mədəniyyət və Turizm Nazirliyi rəhbərliyin qərarı ilə mənim tərcüməmdə iki cildlik Dünya Ədəbiyyatı Antologiyasını nəşr elədilər. İki cild. Yəni ikisi bir yerdə, bu təxminən 1400 səhifə bir kitabdır və bir cild poeziyadır, ikinci cild proza, nəsirdir. Və vaxt deməli 7-ci əsrdən tutmuş 21-ci əsrə kimi. Və tutalım coğrafi amplitudası, deyək ki, Yaponiyadan tutmuş Kubaya, Skandinaviya ölkələrinə, nə bilim, deyək ki, Pakistana, Amerikaya, Fransa və İngiltərəyə qədər. Bu mənim, deyək ki, mən 30-dan çox kitab tərcümə eləmişəm. Bundan əlavə mən deyək ki, Rus poeziyasının gümüş dövrünün iki böyük nəhəngi, yəni Anna Andreyevna Axmatova və Marina Ivanovna Svitayeva. Bunlar ayrıca kitab şəklində ilk dəfə mənim tərcüməmdə nəşr olunublar, kitab şəklində. Və bunların hər birisinə, xüsusən Svitayevanın kitabına mən haradasa bir 28 səhifəlik ön sözü də yazmışam. Hazırki halda son dövrdə daha çox tərcümə elədiyim şair Bulat Akucavadır. Artıq dünyasını dəyişmiş, vaxtilə çox məşhur, indinin özündə də şair və bard olub və deyək ki, əslində bu Sovet devri ikinci yarısı poeziyasında deyək ki, mövcud ideologiya, mövcud üsul-idarəyə qarşı yetərincə deməli, sərt cavablar verən bir şair idi və bunun yaradıcılığı çox populyar idi. Deyək ki, Vysotsky kimi Akucavada, təsadüf edir ki, Moskvada Arbatda indi ona o cürə fantastik, gözəl bir heykəl qoyublar bütün boyda. Bəli, indiki halda mən onun şeirlərindən deməli, tərcümələr çap da elətdirmişəm öz yerində. Bundan başqa Rus şeirinin Azərbaycanda heç kim tanımadığı müxtəlif cavan və yaxud haradasa orta nəslə yaxınlaşan nümayəndələri ki, var ki, bunlar çox maraqlı şairlərdir, Azərbaycanda onları heç kim tanımır. Və onlardan da tərcümələr eləyirəm və zaman-zaman mən bunları nəşr etdirirəm. Tərcümə, italyanlar deyirlər ki, tərcüməçilər satqındır. Həm də o deməkdir ki, tərcüməçi, tutalım, öz yaradıcılığını qoyur qırağa, başlayır başqa deməli, burada bir qədər olsun ki, yəni bu sözün çox böyük məna olsun ki, daha zəngin məna qatları var. Amma hər halda bu, belə bir fikir mövcuddur və mən də deyək ki, belə bu tərcümə işləri ilə imkan düşdükcə, amma ardıcıl, belə deyək, ardıcıl. Məsələ burasındadır ki, təbii ki, adam öz yazılarını, öz şeirlərini və digər hər gün, hər dəqiqə yazmırsan. Məndə məsələn, mən ola bilər iki ayla öz yazılarımı yazmayım. Amma ola bilər ki, bir ayın içərisində bir kitab yazım, qoyum ortalığa. Bu artıq o öz yazıları o yazmayanda, abi, onda tərcümə ilə məşğul olursan. Çünki zamanı bu, boşa vermirsiniz. Və bu, deyək ki, düşünərəkdən edilən bir məsələ deyil. Bu mənim həyat tərzimdir sadəcə. Hə. Belə mən özümü daha normal hiss edirəm. Cengiz Məhəmsiz, çox sağ olun. Sizə yaradıcılıq uğurlar arzulayıram. Və öz ürək sözləriniz, gənc nəsilə nə arzulayardınız və necə görmək istəyərdiniz? Mən də əvvəla sizə təşəkkürümü bildirmək istəyirəm. Hesab edirəm ki, Lider kanalı öz səhər verilişlərində belə bir güşə ayırmaqla son dərəcə belə deyək, gərəkli və lazımlı bir iş görür. Arzu edirəm ki, insanlar bir-birini daha çox sevsin. İnsanlar bir-birinə daha diqqətlə yanaşsın. Nə qədər sən insanlara diqqət və qayğı ilə, xoş niyyətlə yanaşsan, onun da cavabını görəcəksin. Həyat göstər.